Abdulla Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrı, sağlamlıq imkanları məhdud uşaq və yeniyetmələrin incəsənət vasitəsilə cəmiyyətə inteqrasiya məqsədi ilə həvəskarların təmsil olunduğu Oyun adlı teatrını təsis edib. Əlilliyi olan çoxsaylı istedadlı vətəndaşların müraciətlərinə əsasən təşkil edilən teatrın ilk səhnə işi Soğun Sevgilər adlanır. Premyera Mədəniyyət Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və teatrın birgə layihəsidir. Əsas ideyası sədaqət, dürüstlük, dostluq və saf məhəbbətin əbədi yaşarlığı olan tamaşanın premyerasında Mədəniyyət Naziri Əbülfəz Qarayev, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev və digər rəsmilər iştirak etdi. Düşünürəm ki, yaradıcı potensialının hər bir insanda açılması üçün bu fürsətlərdən, imkanlardan biz geniş istifadə eləməliyik və hər bir insanın yaradıcı potensialının açılmasına, onun inkişafına lazımi dəstək verməliyik. Bütün teatrlarda lazımı şərait yaradılıb və xalq hazırda bu layihə öz-özlüyündə elə Kukla Teatrın kollektivinin özündən də yəni təşəbbüs olunub və artıq gerçəkləşib. Görkəmli Azərbaycanlı dramaturq Cəfər Cabbarlının 120 illik yubileyi münasibəti ilə onun Solğun Çiçəklər piyesinin motivləri əsasında hazırlanan tamaşanın səhnələşdirəni və quruluşçu rejissoru Səidə Haqverdiyeva, quruluşçu rəssamı İqbal Əliyev, musiqi tərtibatçısı Vüqar Cəmalzadə, xoreoqrafı Elnur İsmayılovdur. Qeyd edək ki, fiziki əlillikdən çox mənəvi şikəsliyin qüsur olmasına diqqət çəkən səhnə işində obrazların çoxsu həvəskarlar tərəfindən canlandırılıb.